Xalq artisti Simarə İmanova oğlunu evləndirir. Ölkə TV-nin məlumatına görə, bu barədə Muğam Ustadı 5-5 proqramına qonaq olarkən bildirib. Sənətçi 18 yaşlı oğlu Məhəmmədin tezliklə ailə quracağını söyləyib. Gözləmədiyim anda xoşbəxtlik oldu. Oğlumu evləndirirəm. Qız evinin xəbəri var, doğmalarımın isə yox. Elçi gedəcəyik. Çox sadə insanlardır. Uzaq qohumumuzdur. Oğlumun öz seçimidir. Qeyd edək ki, xanəndə 2001-ci ilin oktyabrında Mikail Rüstəmov adlı şəxslə ailə qurub. Onların bu nikahdan Çinara adlı bir qız övladı da var.